Ağdamda Ermənistan ordusunun atıb qaçdığı silah sursat aşkarlanıb. Vətən müharibəsində işğaldan azad edilmiş torpaqlarımızda Ermənistan ordusunun atıb qaçdığı odlu silah sursatın aşkar edilməsi istiqamətində tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin məlumatı ilə xəbər veririk ki, Ağdam rayon polis şöbəsinin əməkdaşları rayonun Suma kənd ərazisində düşmənə məxsus səngər və istehkamlara baxış keçiriblər. Tədbir zamanı erməni həbşilərin atıb qaçdığı 5232 müxtəlif çaplı patronlar aşkar edilərək götürülüb.